Kürdəmir Regional Mədəniyyət İdarəsi Füzuli Rayon Mərkəzləşdirilmiş Kitabxana Sisteminin 2 nömrəli Horadiz Şəhər Filialının müdiri İbrahimova Sevil. Salam, sevimli, əziz uşaqlar. Ucadan oxu saatında sizə yalançı tülkü nağılını oxuyacağam. Günlərin birində tülkü ilə kirpi söhbət edirdilər. Birdən otların arasından bir ilan çıxdı. Tülkü qorxusundan tir-tir əsdi, kirpiyə yalvarmağa başladı. Amandır, kirpi qardaş, məni bu əfi ilanın əlindən qurtar. Kirpi ilanı öldürdü. Tülkü ölmüş ilanı yabanın ucuna keçirib meşəyə gətirdi. Meşədəki heyvanlar, şir, ayı, canavar, pələng və çaqqal tülkünün başına yığışdılar. Tülkü ölmüş ilanı onlara göstərib özünü tərifləməyə başladı. Baxın, mən ilanların qənimiyəm. Birdən kolluqdan başqa bir ilan çıxdı. Heyvanlar bir ağızdan qışqırdılar. Tülkü qardaş, bu ilanı da öldür, yoxsa bizi çalar. Ancaq baxıb gördülər ki, tülkünün heç izi tozu da qalmayıb. Qorxusundan hamıdan əvvəl qaçıb canını qurtarıb.